Vəzifəmdən azad edildikdən sonra institutda olan şəxsi əşyalarımı götürmüşəm. Bunu Unikal açıqlamasında Elmi Təhqiqat Asiya Xəstəlikləri İnstitutunun sabiq direktoru Həqiqət Qədirova deyib. O, şəxsi kreslosunu da götürdüyünü bildirib. Mənim kabinetimdə iki kreslo var idi. Biri institutda, biri isə mənim özümə məxsus idi. Mən özüm aldığım kreslonu götürüb özümlə aparmışam. Bundan başqa heç kimin şəxsi əşyasına toxunmamışam. Həmçinin institutda məxsus olan kreslo da yerindədir. Qeyd edək ki, Həqiqət Qədirova ötən həftə vəzifəsindən azad edilib.